Siz burada, siz bir korrespondent gəlsiniz. Siz yoxlursunuz. Qırılmışın hamısı dəlidir. Astara 4 saylı dəlxana. Rəna Hüseynova və Nigar Novruzova. Bunlar dəlixanadan qaçan və özlərini məktəb rəhbəri zənn edən iki dəliyə oxşayırlar. Özlərini rəhbər zənn etmələri məktəbdə hər kəsə ciddi ziyan verir. Psixoloq onları sağaltmağa çalışır. Lakin bundan imtina edərək fironluqda israr edirlər. Yaxşı ki, psixoloq eksklüziv görüntülər çəkib. Bu dəlilərin şagirdlərin başına hansı oyun gətirmələri, psixoloqa nələr etmələri, məktəbi necə dəlixanaya çevirmələri sübutlaşdırılıb. Məsələn, burada direktor güya əks həmlə edir və telefonu anidən psixoloqa tuşlayır. Sanki psixoloqun əlində silah varmış və bu da tez tapancasını çıxarıb cavab atəşi açır. Dəlidir də. Dəlidir? Bəli. Özü də lap zırramasından. Ya da bu kadrlara diqqət edək. Kameranı görüb özlərini yığışdırmaq əvəzinə daha böyük həvəslə kötəkləyirlər. Uşağı kamera qarşısında döymək üçün nə qədər səfeh olmaq lazımdır? Yaxud da bu kadra baxaq. Psixoloq deyir ki, sən qanunlara zidd olaraq öz oğlunu işə götürmüsən. Yəni korrupsiyaya yol vermisən. Direktor nə cavab versə yaxşıdır? Deyir, bəli, etmişəm, amma sənə dəxli yoxdur. Özüm bilərəm. Psixoloq etiraz edir ki, uşaqları niyə döyürsüz? Direktor nə etsə yaxşıdır? Kreslodan qalxıb psixoloqun üzərinə cumur və onun özünü döyməyə çalışır. Korrespondentsiz. Sizin- Siz burada, siz bir korrespondent gəlsiniz. Siz yoxlursunuz. Siz Əlimi dartdı, bura, əlimi dartmayın. Bir sözlə, psixoloqun özünü döyməklə şagirdlərin döyülməsi məsələsini bağlayır. Və ən dramatik, ən dəlisov xəbəri isə sona saxlamışıq. Direktor təhlükə hiss etdiyi üçün psixoloqun özünü işdən çıxarıb. Deyib ki, bura dəlixanadır, ağıllıya yer yoxdur. Üstəlik də sənin müalicə metodun heç bir effekt vermədi. Psixoloq işdən niyə çıxarıldığını soruşmaq istəyib. Direktor təbii ki, heç bir izah verməyib. Əvəzində yenə ayağa qalxıb ki, şapalağını işə salsın. Yaxşı ki, bu dəfə psixoloq cəld tərpənərək özü otaqdan çıxıb. Direktorun etdikləri hələ faciə deyil. Dərd burasındadır ki, regional müdir Bəhruz Mehdiyev bu dəlini dəstəkləyib. Bildirib ki, direktor bizə uyğundur. Zaten biz elə özümüz də ağıllı deyilik.